Salam, bugünkü dərsimiz Azərbaycan dilinin fonetikası, fonetikanın növləri, fonetik qanunlar və fonetik hadisələrdir. Mövzunu təqdim eləyir İctimai İlimlər və Multikulturalizm Kafedrasının baş müəllimi Zəminə Novruzova. Mövzumuzda nələrdən danışırıq? Fonetika haqqında məlumat, fonetikanın növləri, danışıq səsləri, fonem anlayışı, danışıq üzvlərinin səsin yaranmasındakı iştirakına görə bölgüsü, heca və onun növləri, fonetik qanunlar, ahəng qanunu və onun növləri, cingiltiləşmə qanunu və fonetik hadisələr, assimilyasiya, dissimilyasiya, səs artımı, səs düşümü və yer dəyişimi hadisələri. Mövzu haqqında əlavə məlumat almaq üçün ədəbiyyatlardan istifadə edə bilərsiniz, yəni başqa. Bundan daha çox mövzunun geniş əhatə olunduğu ədəbiyyatlardan biri Adil Babayevin Azərbaycan dili nitq mədəniyyəti, Nadir Abdullayevin nitq mədəniyyətinin əsasları kitabına baxa bilərsiniz, Mübariz Yusifovun Azərbaycan dili, o cümlədən nitq mədəniyyətinin əsasları, eyni zamanda Fikrət Şiriyevin Azərbaycan dilinin ritorikası və nitq mədəniyyəti kitablarından, ədəbiyyatlarından istifadə eləmək olar. Fonetika haqqında danışanda birinci növbədə onu qeyd edək ki, fonetika səslərdən danışır. Daha dəqiq desək, fonetika danışıq səslərindən bəhs eləyən dilçiliyin bölmələrindən birincisidir. Səslər geniş anlayışdır. Səs anlayışı haqqında geniş məlumat verən fizikanın akustika bölməsidir. Ona görə də biz fonetika haqqında danışanda birinci növbədə deyirik ki, danışıq səslərindən bəhs eləyən bir bölmədir. Fonetikanın özünün iki forması var. Bunlardan biri ümumi fonetika, ikincisi isə xüsusi fonetikadır. Bu formaları bir-birindən fərqləndirən xüsusiyyətlər nədən ibarətdir? Birinci növbədə odur ki, dünyada mövcud olan bütün dillərin əsas sistemi təbii olaraq bir-birinin eynini təşkil etmir. Yəni burada ümumi cəhətlərlə yanaşı hər bir dilin fonetik quruluşu başqa birindən fərqlənir. Məhz bu xüsusiyyətə görə də fonetikanın iki forması meydana gəlir. Ümumi fonetika o fonetikaya deyirik ki, bir çox dünya dillərinə məxsus olan fonetik xüsusiyyətləri özündə cəmləşdirmiş olsun. Yəni, dünya dillərinin fonetik sisteminin hamısında sait və samitlər sistemi varsa, bu ümumi fonetikanın tədqiqat obyektinə daxildir. Xüsusi fonetika isə yalnız bir dilin fonetik xüsusiyyətindən danışır və həmin dilin adı ilə də adlandırılır Azərbaycan dilinin fonetikası, Rus dilinin fonetikası, Fransız dilinin fonetikası və s. Fonetikanın növləri haqqında danışanda burada biz əsas 3 növü qeyd edirik, amma əslində 5 növü göstərilməlidir. Nəyə görə 5 növü deyirik? 5 növü haqqında danışan daha çox ixtisas fakültələrinin tələbələrinə aid o 5 növü. Bunlardan təsviri, tarifi, müqayisəli, eyni zamanda təcrübə eksperimental fonetika ilə fizioloji akustik fonetika haqqında danışılır. Amma biz daha çox 3 növünü qeyd edirik. İndi o 2 növü nədən danışır, o barədə əlavə məlumat verəcəm. Tarixi fonetika nədir? Dilin fonetik tərkibini tarixilik mövqeyindən tədqiq edən fonetika tarixi fonetika adlanır. Yəni tarixən dilin fonetik sistemində nə kimi dəyişikliklər gedib, nələr meydana gəlib, nələr çıxıb, nələr yenidən yaranıb, bax o barədə danışır. Müqayisəli fonetika bir dilin yaxud müxtəlif dillərin səs sistemini müqayisəli şəkildə öyrənən fonetikadır. Ola bilər qohum dillərin fonetik sistemini bir-birindən müqayisə eləsin. Məsələn, türk dilləri ailəsinə aid olan türk dili ilə Azərbaycan türkçəsinin fonetikasını bir-birindən müqayisə eləyir. Bax, bu müqayisəli fonetikanın tədqiqat obyektinə aiddir. Və yaxud da qohum olmayan dillərin fonetik sistemini bir-birindən müqayisə eləyə bilər. Məsələn, ingilis dilinin fonetik sistemi ilə Azərbaycan dilinin fonetik sistemini müqayisə eləyir. Bu barədə deməli öz tədqiqatını aparır. Nəyə lazımdır bu? Daha çox hansısa bir xarici dili öyrənməyi müqayisəli şəkildə apardıqda onun səs sistemi də daha yaxşı yadda qalmış olur. Təsviri fonetika nədən danışır? Dilin səs sistemini müasir inkişaf səviyyəsində öyrənir. Nə tarixiliyə getmir, nə müqayisə prinsipi aparmır. Yəni, bu günləri dilin fonetik sistemi hansı şəkildədirsə, yalnız onu tədqiq etməklə məşğul olur. O ki, qaldı o dediyim iki növ təcrübə eksperimental fonetika ilə fizioloji-akustik fonetika. Fizioloji-akustik fonetikada danışıq aparatı, onun səs sistemində, səslərin meydana gəlməsində iştirakı, nə kimi fəaliyyətdə olduğu haqqında danışır. Təcrübə eksperimental fonetikada isə səsin gücü, səsin diapazonu, səsin amplitudası, yəni bu barədə geniş şəkildə məlumat vermiş olur. Danışıq səsləri və fonem anlayışı deyəndə nə başa düşürük? Nitq səslərinin əmələ gəlməsində iştirak edən üzvlərə danışıq üzvləri deyilir və bütün danışıq üzvlərinin cəmi danışıq cihazı adlanır, buna bəzən də danışıq aparatı deyilir. Danışıq aparatı deyəndə buraya hansı üzvlər daxildir?
Səsin yaranmasında iştirak edən danışıq üzvləri bunlardır. Beyin, əsəb sistemi, ağciyərlər, bronxlar, nəfəs borusu, qırtlaq, səs telləri, udlaq boşluğu, burun boşluğu, ağız boşluğu, dil, dişlər, yuvaqlar, damaq, dilçək, damaq pərdəsi, dodaqlar, çənələr, alt və üst çənə, yəni bunların hamısı səsin yaranmasında iştirak edən danışıq aparatına, danışıq cihazına aid olan üzvlərdir. Danışıq üzvlərinin səsin yaranmasında iştirakına görə bölgüsü necədir? Danışıq üzvləri, o bayaq saydığımız üzvlər ki var, onların hamısı səsin yaranmasında fəal iştirak etmir. Yəni, bəziləri fəaldır, mütəhərrikdir, daha çox iştirak edir. Bəziləri isə qeyri-fəaldır, yəni qeyri-mütəhərrik iştirak edir. Fəal danışıq üzvləri dedikdə, bura nələr daxildir? Dil, dodaqlar, səs telləri, alt çənə, yumşaq damaq və dilçək. Az iştirak edən danışıq üzvlərinə isə qeyri-fəal yaxud qeyri-mütəhərrik üzvlər deyilir ki, qeyri-fəal üzvlər bunlardır. Dişlər, yuvaqlar, sərt damaq, nəfəs borusu, ağciyərlər. Azərbaycan dilinin fonem tərkibində 15 sait və 25 samit səs var. Yəni, cəmi bir yerdə 40 eləyir bunların, cəmi 40 fonem eləyir ki, Azərbaycan əlifbasında 32 hərflə işarə olunur. İndi deyə bilərsiniz ki, nəyə görə 15 sait, bizdə 9 sait səsdir. Onu qeyd edək ki, 6 dənə sait səsin ki, uzanan variantı var. Bu, daha çox alınma sözlərə aiddir və onları da əlavə olaraq biz fonemlərin tərkibinə aid etmiş oluruq. Azərbaycan dilinin fonemləri əmələ gəlmə və səslənmə xüsusiyyətinə görə 2 yerə bölünür. Sait səslərə və samit səslərə. Dilçilikdə saitlər sisteminə vokalizm, samit səslər sisteminə isə konsonantizm deyilir. Tələffüz etdiyimiz səslər oxşar və fərqli cəhətlərinə görə məhz bu iki qrupa bölünür, sait və samit səslərə. Sait səslərin xüsusiyyətləri məlum olduğu kimi hansı xüsusiyyətlərdir? Ağız boşluğunda tələffüz zamanı heç bir maniyyəyə rast gəlmirlər, avazlı olurlar, heca yaradırlar, bir sıra hallarda uzun tələffüz olunurlar və vurğu qəbul edirlər. Bax, bu saydığımız xüsusiyyətlərin əksi samit səslərə aiddir. Yəni, tələffüz zamanı ağız boşluğunda maniyyəyə rast gəlirlər, avazdan və küydən ibarət olurlar, heca əmələ gətirmirlər, uzun tələffüz olunmurlar və vurğu qəbul etmirlər. Yəni, bu xüsusiyyətlər də samit səslərə aid olan xüsusiyyətlərdir. Burada gördüklərimiz sait səslərin bölgüsüdür. Onların qalın, incə, açıq, qapalı, dodaqlanan və dodaqlanmayan hissələrə bölünməsi sxemdə göstərilir. Dilimizdə hər bir saitin 3 növü, yəni 3 əlaməti daha dəqiq desək özünü göstərir. Dilin üfüqi vəziyyətinə görə saitlər dil arxası və ya qalın saitlərə bölünür. Göründüyü kimi A, I, O, U saitləri, dil önü və ya incə saitlər, Ə, I, Ö, Ü, E saitləri. Dilin şaquli vəziyyətinə görə dedikdə isə alt çənə və dil nisbətən yuxarı qalxır, ağız boşluğu daralır, bu baxımdan da dar, bəzən də buna qapalı saitlər deyirik ki, bunlar meydana gəlir. I, D, I, U və Ü saiti. Alt çənə və dil nisbətən aşağı inir, ağız boşluğu nisbətən genəlir, bu baxımdan gen və açıq saitlər meydana gəlir. A, Ə, O, Ö, E saitləridir ki, elə tələffüz prosesində də hansı xüsusiyyət daşıdığı özünü göstərmiş olur. Tələffüz zamanı dodaqların vəziyyətinə görə də deməli, saitlər iki yerə ayrılır, dodaqlanan saitlərə və dodaqlanmayan saitlərə. Dodaqlar dairəvi vəziyyət alırsa, bunlar dodaqlanan saitlər adlanır, O, U, Ö, Ü saitləri. Dodaqlar sərbəst qalırsa, bunlar dodaqlanmayan saitlər adlanır A, Ə, İ, I və E saitləridir. Saitlərin ümumi xarakteristikası burada göstərilir. Dilimizdəki saitlər aşağıdakı şəkildə xarakterizə olunur. Mən bu saitlərdən bir ikisini deyəcəm, yerdə qalanlarını isə bax həmin saydığımız xüsusiyyətlərə görə siz evdə müəyyənləşdirə bilərsiniz ki, hansı sait hansı xüsusiyyəti daşıyır. Məsələn, misal üçün, nümunə üçün deyim ki, A saiti dil arxası dodaqlanmayan açıq səsdir. Bu səs sözün əvvəlində, ortasında, sonunda işlənir. Məsələn, armud, qar, səhra sözlərində olduğu kimi. I saiti dil arxası dodaqlanmayan qapalı səsdir. I səsi yalnız sözün ortasında və sonunda işlənir. Məsələn, qış və yaxşı sözlərində olduğu kimi. Yerdə qalan saitlər haqqında isə evdə özünüz işləyə bilərsiniz üzərində. Samit səslər sistemi necə müəyyən olunur? Müasir Azərbaycan ədəbi dilindəki samitlər 4 prinsipə görə müəyyən olunur. Bunlardan hansı da əmələ gəlmə yerinə görə, əmələ gəlmə üsuluna görə, səs tellərinin vəziyyətinə görə və bir də tərkibinə görə saitlərin bölgüsü. Birinci, əmələ gəlmə yerinə görə saitlər 3 qrupa bölünür. Dil samitləri, dodaq samitləri və boğaz samitləri. Adından da göründüyü kimi dilin fəal iştirakı ilə meydana gələn samitlər dil samitləri adlanır. Bu samitlərdən bəzilərinin tələffüzündə dilin orta hissəsi, bəzilərində arxa hissəsi, bəzilərində isə dilin orta hissəsi fəal iştirak etdiyinə görə bunları da dil önü, dil ortası və dil arxası saitlərə bölmüş oluruq. Doda
dodaq samitləri, dodaqların fəal iştirakı ilə yaranan samitlər dodaq samitləri adlanır. Dodaq samitlərinin bəziləri ancaq hər iki dodaqların, bəziləri isə yalnız ağ dodağın və dişlərin vasitəsilə meydana gəlmiş olur. Buna görə də biz bunları qoşa dodaq samitlər və dodaq diş samitləri deyə iki qrupa ayırmış oluruq. Və bir də nəhayət üçüncü növə aiddir boğaz samiti. Dil dibinin boğaza doğru dağıtılması nəticəsində meydana gələn samitdir ki, biz buna deyirik boğaz samiti və bir dənə də boğaz samitimiz var, o da hı samitidir. Əmələ gəlmək üsuluna görə samitlərin təsnifi dedikdə, Azərbaycan ədəbi dilində əmələ gəlmək üsuluna görə samitlər iki qrupa bölünür. Paplayan samitlər və bir də sürtünən samitlər. Paplayan samitlərə bəzən kipləşən samitlər də deyirik. Elə tərifindən də göründüyü kimi tələffüz zamanı hava axının qarşısı kipləşərək kəsilmiş olur. Danışıq üzvlərinin birdən açılması nəticəsində yaranan səslərdir ki, bu zaman səs ağız boşluğuna sanki partıltı ilə meydana gəlir. Kipləşmə yolundan meydana gəlmiş olur ki, bax biz onlara paplayan samitlər, bəzən də kipləşən samitlər deyirik. Təsnifatda da göstərilib ki, hansı samitlərdir. Sürtünən samitlərə bəzən noğlu samitlər də deyirik ki, bunlar tələffüz prosesində, deməli sürtünmə nəticəsində meydana gələn samitlərdir ki, deməli tələffüz zamanı danışıq üzvlərinin yaxınlaşıb nov əmələ gətirməsi yaxud kipləşmiş üzvlərin yavaş-yavaş aralanması nəticəsində yaranan səslərə sürtünən samitlər deyilir. Sürtünən samitlərdə səs axını ağız boşluğundan sanki sürtünərək çıxır. Z səsində, s səsində, j səsində, ş səsində olduğu kimi təsnifatda da görürsünüz ki, onlar hansılardır. Səs tellərinin vəziyyətinə görə samitlər yenə iki qrupa bölünür. Bunlar kar samitlər və cingiltili samitlər adlanır. Kar samitlərin deməli yaranmasında səs telləri iştirak etmir. Burada təkcə küy meydana gəlir. Yəni avaz özünü göstərmir. Kar samitlərində təsnifatı var ki, 11 dənə kar samit var. Deməli sxemdə də göstərilibdir hansılardır. Cingiltili samitlərin yaranmasında səs telləri iştirak etdiyi üçün küy ilə yanaşı avaz da meydana gəlmiş olur. Bunlar küydən və avazdan yaranmış olan samitlərdir. Cingiltili samitlərin sayı 14-dür və göstərildiyi kimi B samiti, J, D, D, G, G və digər saytlar deməli slaytda göstərilib. Bir də var samitlərin dördüncü bölgüsü, tərkibinə görə samitlərin bölgüsü. Tərkibinə görə samitlər iki qrupa bölünür, saf samitlərə və qovuşuq samitlərə ayrılır. Azərbaycan ədəbi dilində, fonetik sistemdə daha dəqiq desək, iki samitdən başqa yerdə qalan samitlərin hamısı saf samitlərdir. Bu iki samit hansı samitdir? Deməli, bunlardan biri Ç samitidir. Hansı ki, tərkibində sanki T və Ş səslərinin qovuşuğu özünü göstərir. Bir də C samitidir ki, bunun da tərkibində D və J səslərinin qovuşuğu özünü göstərmiş olur. Və samitlərin ümumi xarakteristikasıdır ki, burada məsələn 1-2 samitin mən deyim və bayaq saydığım xüsusiyyətlərə görə evdə digər samitlər üzərində özünüz işləyə bilərsiniz. Məsələn, B samiti qoşa dodaq, partlayan, cingiltili, saf səsdir. Bu səs sözün əvvəlində, ortasında, sonunda işlənir, məsələn, buğda, çoban hesab sözlərində olduğu kimi. P samiti, qoşa dodaq, partlayan, kar, saf səsdir. P səsi sözün hər yerində işlənir, polad, körpü, top və s. sözləri misal göstərmək olar. Yəni, yerdə qalan samitlər üzərində özünüz evdə işləyə bilərsiniz. Heca və onun növləri haqqında. Nitqin hissəciyi adlanır hecalar. Heca nədir? Heciya aşağı siniflərdən də bildiyiniz kimi belə bir tərif verir, yəni orta məktəb dərsliklərindən də bilirsiniz ki, belə bir tərif verir ki, tələffüz zamanı sözün asanlıqla bölünə bilinən hissəsinə heca deyilir. Deməli, hecalar özləri müxtəlif qruplara bölünür. Bir səsli hecalar var, məsələn, o, ata sözünün birinci hecası, adam sözünün birinci hecası, iki səsli hecalar, bu, su, əl, ət sözlərində olduğu kimi, üç səsli hecalar var, mən, biz, duz, gün sözlərində olduğu kimi, dörd səsli hecalar var, qəbz, şərq, turş sözlərində olduğu kimi, beş səsli hecalar var, şmits, bir sözlərində olduğu kimi. Yəni, burada, buradan da göründüyü kimi, hecanı yaradan yalnız sait səsdir. Sözdə neçə dənə sait səs varsa, o qədər də heca özünü göstərmiş olur. O ki, qaldı hecaların saitlə başlaması, samitlə başlaması məsələsinə, bax, burada artıq onun növləri meydana gəlmiş olur. Yalnız bir saitdən ibarət olan heca saf heca adlanır. Bəzən buna örtüsüz açıq heca da deyirlər. Saf heca o hecadır ki, bir səsdən ibarətdir. Məsələn, ata sözünün birinci hecası A saiti, saf hecadır, yalnız bir səsdən ibarətdir. Sait və samit səsin birləşməsindən ibarət olan heca qovuşuq heca adlanır.
Bu sözündə olduğu kimi, ata sözünün ikinci hecası ta hecasında olduğu kimi, baba sözünün hər iki hecası məhz qovuşuq hecadır. Hecanın saidlə başlayıb, samitlə başlamasına, saidlə qurtarıb, samitlə qurtarmasına görə də onun növləri var. Əgər saidlə başlayırsa heca, buna örtüsüz heca deyirik. Örtüsüz hecanın Azərbaycan dilində növləri örtüsüz qapalı heca, örtülü, deməli saidlə başlayan hecaya örtüsüz heca deyilir. Örtüsüz hecaların Azərbaycan dilində növləri hansılardır? Saidlə başlayıb, samitlə bitən hecaya örtüsüz qapalı heca deyilir. Samitlə bitdiyi üçün artıq qapalıdır, saidlə başladığı üçün örtüsüzdür. Əgər heca sonur samitlə bitirsə, artıq biz ona qapalı yox, yarım qapalı heca deyirik. Məsələn, əl sözünün, qovuşuq hecadır, saidlə başlayıb, samitlə bitir, örtüsüz, amma sonur samitlə bitdiyinə görə yarım qapalı heca deyirik. Örtüsüz, yarım qapalı heca adlanır. Əgər heca samit səslə başlayırsa, ona örtülü heca deyilir. Məsələn, kürək sözünün birinci hecası örtülü, açıq hecadır. İkinci hecası örtülü qapalı hecadır. Samitlə başlayıb, samitlə bitdiyinə görə. Deməli, bunu belə yadımızda saxlayırıq ki, biraz dolaşıq ola bilər, yəni belə danışanda. Amma belə yadda saxlayırıq ki, heca saidlə başlayırsa örtüsüz, samitlə başlayırsa örtülü, saidlə qurtarırsa açıq, samitlə qurtarırsa qapalı. Burada bir məsələ var ki, əgər sonur samitlə qurtarırsa, artıq buna biz yarım qapalı heca demiş oluruq. Azərbaycan ədəbi dilində fonetik hadisələr və fonetik qanunlar deyilən bir bölmə də var ki, yəni burada nədən danışır? Niyə birinə qanun deyirik, birinə hadisə deyirik? Bu da ondan irəli gəlir ki, o proses ki, ədəbi dildə özünə yer eləyir və yazı prosesini keçə bilirsə, ədəbi dildə özünə yer tapa bilirsə, yazı da əksini tapırsa, biz buna qanun deyirik. Azərbaycan ədəbi dilində iki qanun var. Bunlardan biri ahəng qanunu, digəri isə cingiltiləşmə qanunudur. O proses ki, qanun halına keçib, ədəbi dildə formalaşa bilmir, yazıda öz əksini tapa bilmir, artıq biz buna fonetik hadisə deyirik. 5 dənə fonetik hadisə var. Assimilyasiya, dissimilyasiya, səs artımı, səs düşümü və yer dəyişmə hadisəsi. Birinci növbədə ahəng qanunu nədir və onun növləri hansılardır? Məlumunuz olduğu kimi, ahəng qanunu türk dillərinin qızıl qanunu, bəzində buna dəmir qanunu da deyirik və türk dilləri içərisində Azərbaycan türkçəsi, Azərbaycan dili daha dəqiq desək, bu ahəng qanununu daha çox qoruyub saxlamış olan bir dildir daha dəqiq desək. Yəni, daha çox ahəng qanunu Azərbaycan dilində özünü daha möhkəm şəkildə göstərir. Biz alınma sözləri belə adətən, əgər ədəbi dilimizə daxil eləyiriksə, təbii ki, beynəlmilər terminləri bura aid eləmirik, daha çox öz ahəngimizə uyğunlaşdırırıq. Nədir ahəng qanunu? Sözdə eyni cinsli saidlərin bir-birini izləməsinə ahəng qanunu deyilir. Sözdə uyğun səslərin bir-birini izləməsi ahəng qanunu adlanır. Məsələn, quş sözü, gün sözlərini götürə bilərik. Quş sözündəki talım u dil arxasıdır, gün sözündəki ü isə dil önü saiddir. Buna görə də həmin sözlərə qoşulan şəkilçilər də mütləq ahəng qanunu izləmiş olur. Quş sözünə şəkilçi qoşulanda cəm halda quşlar formasında, quşdan, quşu, gündən sözünə, gün sözünə qoşulan şəkilçilər mütləq həmin ü saitini izləyir və onunla bərabər onun deməli xüsusiyyətini daşıyan eyni cinsli saitlər sisteminə aiddir. Azərbaycan dilində ahəng qanunu deyəndə biz bunu daha çox saitlər üzərində öyrənmişik, amma təkcə saitlərə aid deyil ahəng qanunu. Həm saitlərin ahəngi var, həm samitlərin ahəngi var, həm də saitlərlə samitlərin ahəngi formasında, şəklində özünü göstərir. Saitlərin ahəngi məlum olduğu kimi sözdə dilin, dodaqların vəziyyətinə görə saitlərin bir-birini izləməsi saitlərin ahəngi adlanır. Dilin vəziyyətinə görə saitlərin ahəngi var. Dodaqların vəziyyətinə görə saitlərin ahəngi var. O ki, qaldı dilimizdə bəzi sözlər var ki, onlar ahəng qanununa tabi olmurlar. Bunlar daha çox alınma sözlərdir ki, bəli, bunlar ahəng qanununa tabi olmur. Samitlərin ahəngi dedikdə isə Azərbaycan dilində samitlərin bir-birini izləməsi qanunları özünü göstərir. Sözdə kar samitlərin kar, cingiltili samitlərin isə cingiltili samitləri izləməsi samitlərin ahəngi adlanır. Samitlərin ahəngi iki şəkildə özünü göstərir. Kar samitlərin ahəngi, cingiltili samitlərin ahəngi. Kar samitlərin ahənginə görə sonu kar samitli sözlərə
kar samitlə başlayan şəkilçi qoşulmalıdır. Çox zaman seçki sözünü bəzən yazıda da deyilişdə o qədər də fərqinə varılmır, amma yazıda seçki sözünü ç səsindən sonra g ilə yazmaq, seçki formasında yazmaq təbii ki səhvdir. Çünki ç səsi kar samit olduğuna görə ona qoşulanda k olmalıdır, yəni g səsi ola bilməz. Səhki sözündə həmçinin, kəskin sözündə də həmçinin. Cingiltili samitlərin ahənginə görə isə sonu cingiltili samitlə bitən sözlərə cingiltili samitlə başlanan şəkilçi qoşulmalıdır. Məsələn, vergi sözü, durğu sözü, əzgin sözü və s. misal göstərmək olar. O ki, qaldı saitlərlə samitlərin ahəngi. Burada nədən danışılır? Dilimizdə saitlərlə samitlərin dəhəm ahəngləşməsi qanunu özünü göstərir. Azərbaycan dilində əksərən dilarxası saitlərlə dilarxası samitlər ahəngləşir. Dilənü saitlərlə də dilin ortasında yaranan samitlər daha çox uyğunlaşır. Belə bir qanuna saitlərlə samitlərin ahəngi deyirik. Dilimizdə demək olar ki, A, I, O, U dilarxası saitləri ilə G, G və X samitləri, Ə, İ, Ö, Ü, E dilönü saitlərlə K, G, Y dil ortası samitləri daha çox həmahəngləşmiş olur. Azərbaycan ədəbi dilində mövcud olan ikinci qanun, daha dəqiq desə cingiltiləşmə qanunudur. Müasir Azərbaycan dilindəki fonetik qanunlardan biri olan cingiltiləşmə qanununda kar samitin öz yerini cingiltili samitə güzəştə getməsidir. Buna cingiltiləşmə qanunu deyirik. Cingiltiləşmə sonu kar samitlə bitən sözlərə saitlə başlanan şəkilçi qoşulduqda baş verən bir prosesdir. Məsələn, köynək sözünə şəkilçi qoşulanda K səsinin Y səsinə keçməsi cingiltiləşmə qanunu kimi özünü göstərir. Cingiltiləşmə hadisəsində kar səs düşdüyü şəraitlə əlaqədar olaraq cingiltiləşmiş olur. Yəni bu və ya başqa samit eyni şəraitdə bəzən cingiltiləşə bilər, bəzən də cingiltiləşməyə bilər. Məsələn, et sözünə şəkilçi qoşulanda birinci şəxsin şəxsi sonluğu edin formasında, edək formasında olursa cəm formasında, amma ət sözündə isə artıq bu özünü göstərmir, deməli misallardan da göründüyü kimi. O ki, qaldı fonetik hadisələr, qanundan fərqli olaraq fonetik hadisə o hadisələrə dedik ki, ədəbi dildə özünə yer eləyə bilmir, yəni qanun formasına keçə bilmir. Yalnız danışıq prosesində qalır, buna deyirik fonetik hadisə. Fonetik hadisələrdən birincisi assimilyasiya hadisəsidir ki, buna bəzən uyğunlaşma da deyirik assimilyasiya hadisəsinə. Səslərin məxrəc və akustik cəhətdən bir-birinə yaxınlaşıb uyğunlaşmasıdır. Yəni burada, məsələn, mən sözünə dən şəkilçisi artıranda təbii ki, yazıda məndən, səndən bu formada qalır. Amma danışıq prosesində məndən, səndən, ondan bu formada işlədirik. Buna deyirik assimilyasiya hadisəsi. İndi burada qeyd kimi deyək ki, assimilyasiyada mövcud sözdəki bir səs o birinə mütləq təsir eləyir danışıq prosesində. Ahəng qanununda isə səslərin bir-birinə təsiri olmur. Burada qanuni tələbat əsasında qalın saitdən sonra qalın, incə saitdən sonra incə sait gəlir. Cingiltiləşmədə isə səs düşdüyü şəraitlə bağlı olaraq dəyişilmiş olur. Dissimilyasiya hadisəsi assimilyasiyanın əksidir. Yəni, assimilyasiyada uyğunlaşmadırsa, dissimilyasiyada əksinə öz məxrəcindən uzaqlaşdırmadır. Buna görə də deyirik, sözdəki eyni cinsli səslərdən birinin digərinə təsir edərək onu başqa səsə çevirməsinə dissimilyasiya hadisəsi deyilir. Sararsa, qararsa sözləri sarı və qara sözlərinə ar şəkilçisinin artırılması vasitəsilə meydana gəlib. Qararmaq, sararmaq formasında olan söz hazırda həmin sözlər saralmaq, qaralmaq formasında işlənir. Səs artımı. Bəzən beynəlmilər ifadə kimi buna proteza hadisəsi də deyirik. Səs artımı nədir? Azərbaycan dilinin təbiətinə görə sözdə iki sait səs, yaxud eyni hecada iki və daha artıq samit səs adətən yanaşı işləmir. Buna görə də əsasən sonu saitlə bitən sözlərə saitlə başlanan şəkilçi qoşulduqda iki sait arasına adətən tələffüz prosesində müəyyən səs artırılmış olur. İndi o y səsidir, s-dır, n-dır. Bax, bu səslərin artırılması... Səs kimi desək. Bu səslərin artırılması əslində qanundur. Bitişdirici samitlər adlanır. Amma onun deməli, səs artımının hadisə tərəfi harda özünü göstərir? Bax, bu proseslərdə özünü göstərmiş olur. Məsələn, r səsi ilə başlayan sözləri tələffüz eləyəndə çox zaman, deməli, onun əvvəlinə bir sait artırılır tələffüz prosesində. Rıza sözünü irza, rayon sözünü irayon, reyhan sözünə ireyhan kimi demək burada daha çox, deməli, tələffüz prosesində özünü göstərir. Şqaf sözünü işqaf kimi tələffüz etmək, istəkan sözünü istəkan kimi tələffüz etmək, stol sözünü stol kimi tələffüz etməkdir. Söz başında
biri və yaxud hər ikisi cingiltili samit gələn alınma sözlərdə. Məsələn, klub sözünü klub, briqadir sözünü briqadir kimi tələffüz etmək daha çox deməli fonetik hadisə kimi, səs artımı hadisəsi kimi özünü göstərir. Söz sonunda qoşa samitin biri r səsi olanda araya bir sait səs artırılmış olur. Məsələn, cəbir sözünü cəbir kimi, sədr sözünü sədir kimi, sentyabr sözünü sentyabr kimi tələffüz etmək prosesini deyə bilərik. Səs düşümü nədir? Beynəlmiləl ifadə olaraq buna Eliziya hadisəsi deyilir. Sözdən bu və ya digər səsin düşməsinə səs düşümü deyilir. Səs düşümü həm saitlərdə, həm də samit səslərdə müşahidə oluna bilər. Lakin saitlərə nisbətən samitlərin söz tərkibindən düşməsi daha çox deməli samitlərin səs tərkibindən düşməsi bir qədər azdır. Ədəbi dil üçün xarakterik olan səs düşümü hadisəsi iki vəziyyətdə özünü göstərir. Sözlə şəkilçilərin birləşməsi prosesində, eyni zamanda sözlərin yanaşması prosesində. Sözlə şəkilçilərin birləşməsi prosesində səs düşümü necə özünü biruza verir? Sait artırılmaqla iki hecalı olmuş bir sıra alınma sözlərə saitlə başlanan şəkilçi əlavə edildikdə sözün ikinci hecasındakı sonradan artırılmış sait düşmüş olur. Məsələn, fikir sözünü fikrin, sinif sözünü sinifin kimi, şəkil sözünü şəklin, sətir sözünü sətrin kimi yazmaq buna aiddir. Sonu saitlə bitən miqdar sayılarına saitlə başlanan şəkilçi qoşulduqda şəkilçinin əvvəlindəki sait düşür. 2 deməli miqdar sayı ona qoşulan inci deməli şəkilçidir, sıra sayı yaratmaq üçün olan şəkilçidir və həmin sözlər şəkilçi ilə söz birləşəndə mütləq saitlərdən biri düşür. 2 inci yox, ikinci formasında biz tələffüz eləyir. O cümlədən 6-cı deməli 7-ci sözlərini də misal göstərmək olar. Feilin inkar şəkilçisini, yəni mamiyyə şəkilçisi ki var, həmin şəkilçiləri qəbul etmiş sözlərə indiki zaman şəkilçisi artırdıqda, burada da deməli səs düşümü, Eliziya hadisəsi özünü göstərir. Məsələn, yazma sözünə yazmayır formasında yox, bəzən daha çox yazmır, bilmə, bilməyir deyir, bilmir formasında, gəlmə, gəlməyir deyil, gəlmir formasında deyilir. Bəzi sifətlərdən ar şəkilçisi vasitəsilə feil düzəldilərkən şəkilçinin saiti düşmüş olur. Məsələn, qara, qararmaq, qararmaq formasında özünü göstərir. Sonu qoşa samitli sözlərə cəm şəkilçisi qoşulduqda samitlərin biri düşür. Fən sözünə cəm şəkilçisi artırdıqda fənlər, xət sözünə cəm şəkilçisi artırdıqda yenə samitin biri düşür xətlər. Bir dənə his sözü orada istisna təşkil eləyir ki, o bir sait samitlə yazılan his sözü tüstü mənasında olan ifadədir. Bir də var his həyəcan mənasında olan sözü bir-birindən fərqləndirmək üçün orada bir dənə his sözündə həyəcan mənası, his həyəcan mənası ifadə edən his sözündə artıq o samit Eliziya hadisəsi özünü göstərmir. Sonra ayrı-ayrı sözlərin yanaşması, bayaq dediklərimiz sözlə şəkilçinin yanaşması prosesində özünü göstərən Eliziya hadisəsidir. Bu isə ayrı-ayrı sözlərin yanaşması əsasında olan Eliziya hadisəsidir. İki müxtəlif sözün birləşməsi ilə bir mürəkkəb söz əmələ gələndə burada yenə də səs düşümü hadisəsi özünü göstərir. Məsələn, Mirzə və Əli sözlərindən ad meydana gəlir Mirzə Əli. Burada təbii ki, deməli səs düşümü özünü göstərir. Ağa və Əli sözlərindən Ağəli, Əli və əsgər sözlərindən Ələsgər, Əli və İsa sözlərindən, daha doğrusu xüsusi isimlərindən, adlardan Əlisa adı meydana gəlirsə, burada da səs düşümü hadisəsi özünü göstərir. İdi, imiş, isə hissəcikləri bəzən başqa feilə birləşdirildikdə bunlardan saitlərdən birincisinin düşməsi, yəni Eliziya hadisəsi özünü göstərir. Gəlmiş idi, yox, gəlmişdi formasında, gəlib imiş, yox, gəlibmiş formasında deyirik. Yer dəyişmə hadisəsi nədir? Bu daha çox deməli, tələffüz prosesində meydana gələn səhv tələffüz formasına yaranan bir prosesdir ki və daha çox yazıda da özünü göstərir səhvən, orfoqrafik səhv kimi özünü biruza verir. Sözün tərkibində səslərin biri-biri ilə yerini dəyişmə prosesi yer dəyişmədir. Beynəlməl ifadə olaraq buna metateza hadisəsi də deyirik. Məsələn, layihə sözünü lahiyə kimi demək, deməli, yer dəyişmədir. Torpaq sözünə topraq ki demək, fərhad sözünə fəhrad demək. Məşhur sözünü məşhur kimi tələffüz etmək, irəli sözünə bəzən iləri demək, ağrımaq sözünə arğımaq kimi tələffüz etmək, doğramaq sözünü doğramaq kimi tələffüz etmək, qeyrət sözünə qiriyyət demək, süfrə sözünə sürfə demək. Bax, bunlar da metateza hadisəsidir. Deməli, bugünkü dərsimiz bu qədər. Dərsimiz fonetika, fonetikanın növləri, danışıq səsləri, fonem anlayışı, heca və onun növləri və eyni zamanda Azərbaycan dilində mövcud olan fonetik qanunlar, fonetik hadisələr haqqında danışdıq. Dilimizdə mövcud olan sait səslərin xarakteristikasını, o cümlədən samit səslərin xarakteristikası haqqında evdə işləyə bilərsiniz. Yəni, bu barədə deməli, özünüzün də fikirlərinizi daha dəqiq desək misallarla söyləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.